Biz səndən müharibə eləyə bilmərik. Mənə lazım olan yalnız sənin dostluğundur. Və mənim oğullarım. Nə qədər ki, onlar evimdə yaşayırlar. Mən səndən müharibə eləməyəcəm. Mən Texan Oil Neft şirkətində çalışıram. Amma burada neft yoxdur, Mr. Turketl. Mən sizlə razı deyiləm, ser. Dövlətdə olmağa hazır olun. Bizə qarşı xəyanət eləyiblər. Sarı kəmər heç kimə məxsus deyil. Sultan istəyir ki, siz biləsiniz. O sarı kəmərin istifadəsini razılaşmanın pozulması hesab eləyir. Bizim xalqa neftdən gələn gəlir lazımdır. İstəyirəm ki, bu ordu onun gözünün qabağında olsun. Zərbəni isə düz ürəyinə vuracam. Atan istəyir ki, biz evlənək. Bu isə mənim atamla müharibə eləmək üçün onun əl qolunu açır. Bu toy yox, müharibənin elanı olacaq. Məni heç kimə söz verməyiblər. Mən özüm atamın yanına gedib səni seçdiyimi dedim. Mən müharibə istəmirəm, amma mən müharibədən də imtina eləmirəm. Bu sənin qanındadır. Sən hökm eləmək üçün doğulmusan. Sən mənlə necə rəftar eləyəcəksən? Sən necə rəftar eləyərdin? Mən öldürərdim.